Herkəsə, dünən efirdən də neçə gündür deyirik ki, biz yanacaqları yoxlamaq istəyirik. Biraz pandemiya dövrü düşdü, vaxtı bilmədik yoxlamağa. İndi bir neçə 6 yanacaq doldurma məntəqəsidir və ən məşhurlarda belə deyək. Onlardan nümunələr götürmüşük. Həm 92, həm 95 və baxaq görək yanacaqların vəziyyəti necədir. Normalda həmişə biz çarşıdan bütün yay boyu yoxlayanda görürük ki, yayda çox düşür. Hə. İndi bugün bəxtimizdən biraz hava sərindir, demirəm, onun təsiri var. Həm də sərinə də qoymuşuq, bax bunları. Salamlayıram mən də bizi izləyənləri. Demək olar 4-5 ay bundan qabaq bir neçə dənə yanacaq doldurma məntəqələrinin, yanacaqların fərqini sizə göstərmişdik. İndi də Raqib Bənzəlmadın pandemiya dövründə çox uzaqlara gedə bilməsək də ətrafda olan yerdəmələrin nümunələrdir, bir neçə nümunələrdir. Yəni əsas məqsəd odur ki, biz yaydır deyə optanlar həmişə düşür. Yayda həmişə gəlirlər ustalara ki, şaqqıltı çoxalır. Biz də deyirik ki, yəni bu həm də təbiidir çünki yayda optan düşür. Biz optan qaldıranlar falan daha çox yayda alırıq həmişə. İndi həm də bir reallıqda baxaq görə neçədir. Məsəl üçün ötən illərdəki rəqəmlərə baxsaq, hardasa 95-də 93 səviyyəsində olur. Bəli, bəli, yay aylarında 90 səviyyəsində olur. 92-lərdə 90 səviyyəsində olur. Yenə o bəzi Mız Production üzvləri üçün deyək ki, RON ədədini yoxlayan detektordur, oktan ədədini yoxlayır. Bu yanacağın digər keyfiyyətindən xəbər vermir. Bəli, 1-2 oyan, oyan buyan eləyə bilər. Yəni bu tam dəqiq demək deyil. Amma sadəcə olaraq fərqləri görəcəyik ki, əgər EMA zavodumuz 1-dirsə, la premiumu çıxıram kənara, 92-dən söhbət edir. EMA zavodumuz 1-dirsə, demək oktan bunda 300 versə, demək hamısı 300 verməlidir. 10 versə, hamısı 10 verməlidir. Söhbət rəqəmlərin bir-birindən fərqindən gəlir. Bəli, ara məsafəsində görürsün. Mən də maska taxmadığıma görə Raqib bəy də özü deyir ki, maskanı sat ara məsafəsi ilə nəyə görə mən tam dəqiq danışmalıyam ki, siz bunları deyirsiniz. Həm də mikrofon məndədir, sarı üstə səsi məndə gəlir. Artıq başlaya bilərik. Başlayaq. Bir ucdan başlayaq, bu yandan başlayaq elə. Mən oradan başlayaq. Buradan başlayaq. Deməli bu aeroport yolunda aeroport yolu keçən kimi bəli, bəli, rahat market keçəndən sonra sağda. Keçən kimi orada deməli az petrol var. Həmin az petrol. Ya Allah, getdik. Görürsən Kənan sən? 92-dir. Bəli, görünür təmiz. Və 92 indi neçədir? 93. 93. Bir də yoxlasın. 93. Bəli, yəni bu qış göstəricisi ilə eynidir. Bəli, eynidir. Demək olar ki, pis deyil. Hə. Bunda 95. Bu da premium. Premium, bəli. İki normalda 95-dən yuxarı verir həmişə qışda. 96. Yəni tam qış rejimində kim verir? Bəli, bəli, tam qış rejimində kim verir? Buna da şükür. Ayla. Yaxşı, keçdik. Bu beton yol. Beton yol. Bunu Raqib bəy alıbdı. İkisini Raqib bəy alıb. Qalanların hamısında biz alıb gətirmişik. Zırdan çıxırsan beton yola, oradakı bir dənə bəli, beton yolun başında. Yəni hava limanından gələn istiqamət. Bu 95-dir. Ay maşallah. Bu onda 98 şeydir. Bu 98 aktanındadır. Maraqlı. 103, maraqlıdır. Yəni bu yayda heç vaxt belə şeylər belə şey verdi. Yox, vermişdi. Rayonlarda verirdi. Yo, niyə bizim aparatımız işte bizim aparatımız 100-ə qədər həmişə göstərdi yadındadır. Hə, amma bu yeni 99-da dayanırdı. Amma yo, amma yayda vermirdi heç vaxt. Yayda heç vaxt vermirdi. Hə, ona görə sərsizlər. Bu da 92-si. Temperatur heç aşağı gəlmir. 92-si. Həmin o eyni sokardan söhbət gedir. 93. Bu normaldır. Allah. Buna bir dənə də baxaq sarışdı. Bir də baxaq. 93. 98 səviyyəsində olan bir yanacaq olmuşdur, amma nə, açığı təəccübləndi. 103. 103. Bəli. Keçdik. İst Əhmədli. İst Əhmədli. Onların yeri çox düşüb deyəsən. Hə, onların yerində. İst Əhmədli. 94. 94. 94. Və həmin İst Əhmədlinin 95-i. Bəli, həmin İst Əhmədlinin 95 premiumu. 97. 97. Görürsən, premiumla tam fərqlidir Raqib bəy. Və bir həftə deyirik yoxlayacaq, yeri deməz. 98, qədriyində. Deyirsən, onunla bağlı oldu. Evs 98. Bu dəfə demənik, ha? Qoğunlar bir də söndürək, bir də yandıram. Təbii ki, rəqəmlərin fərqləri var, onu görürsünüz. Sadəcə olaraq fərqləri, bəli. Amma ümumi götürəndə hamısı minimuma cavab verir. Bəli, doğrudur. Bu Lukoil'dur. Lukoil'da Əhmədli. Əhmədli də demək olar Banko Bakın yanındakı da, yəni mərkəzdəki. 95-i 96 verir. 96 verir. Bu istə baxanda azdır. Hə, yəni bir-birlərindən bir-iki rəqəm bir-birlərindən bir-iki rəqəm fərqlənirlər. Bu da həmin Əhmədli də metron yanında olan Lukoil'un 92-si. Hə. 93. Görsən ki, 92-lər hamısı standartdır. 93.
Bu hansı Azpetroldu? Bu Azpetrolda Faklarda Sərhədçi İdman Kompleksinin yanında. Fakla Körpüsü. Fakla Körpüsünün yanında deyək. Bu 92'dir. 93. 93. Bu da həmin Azpetrolun premiumu. 101. Aha, maraqlıdır. İndi bir dənə dərhal qaytaraq o bir Azpetrola. Yaxşı, 101. Hansı Azpetrola? O da mən götürdüyüm aeroport yolunda. Buna? Aha. 101 idi, yox o? Yox, o... Yox, indi o 101 idi. 101, o 90 neçə idi. 97. Yəni eyni şəbəkədir belə baxanda, amma bəli, fərqləri var. Bunu yoxladıq, düzdürmü? Yoxladıq, bəli. Bu da Şahoildir. Mehmandarovun başında olan. Buna da baxaq. Bəli, günəşli, köhnə günəşli. 94. 94. Onlarda 95 yoxdur da deyəsən. Onlarda 95 yoxdur, xeyr. Qoy bunu bir də yoxlayaq. 93. Görsən 92-nin hamısı 93 rəqbi. Qoy bir də yandıraq. Ya o qış rejimində o səmişəli olur. Bəli, o fərqlər olur. İndi maraqlıdır ki, məsələn, bu gün temperatur 33 dərəcə təxminən, biraz sərindir. Amma yenə də. 94. 94. 94. Bu da zığ yolunda, zığ zapravkasıdır, YDM-sidir. Vərəm dispanserinin yanında. Ona Vərəm dispanserinin yanında. Bəli, adı da zığ gedir. Buna da baxaq. 94. 94. 94. Uzaqda olmağına baxma. Baxmayaraq fərqlidir. Hə. Yaxşı, belə. Yani, bir də bunu bir də. Baxaq. Bunu 103 verən 95 sokar. Bir də baxaq ona. Çünki ya bunlar yaxşı mənada təcrübələndir. Yenə 103-dür. Hə. Hansını bir də yoxlayaq istəyirsən? Bulu qoyulunda sənin onu yoxlayaq istəyirsən. Yəni birindən o birinə keçdikdə bəlkə bir də baxaq. Ya bunlar bu 2 3 7 96. İkincinə də baxaq. Yaxşı mənada təcrübələndirdi bizi. Gözəl. 96. Belə. 98. 98. Belə. Bugünkü günə bu ərazidə olanları sizə göstərdik. Bu ərazidə olmayanlar da bəlkə bunlar qədər fərqlidir. Onu da yəqin ki, gələn həftəyə, o bir həftəyə. Hətta bizim indiki halda ancaq gözümüz ona çatdı. Bakı ətrafları heç olmasa. Bəzi nümunəni götürək, gətirək bura, burada yoxlayaq. Ancaq belə alınır. Çünki yedəmlərə girmək, yanmayan falan biraz bu indiki dövrdə